Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Bu video çəkmək istədim, çünki bundan öncəki bir postum var mənim, yumor məqsədli çəkdiyim, yəni gülüb əylənmək üçün çəkdiyim. Və burada kommentariyalarda bəzi fikirlər var, qəşəng fikirlər də var, yəni baxıb oxuyub güldüyüm fikirlər də var və sadəcə heç bir reaksiya vermədən keçib getdiyim bir fikirlər də var. Və buna öncəliklə bildirmək istəyirəm ki, diqqətinizə görə hər birinizə, yaxşı, pis yazan hər birinizə təşəkkürümü bildirirəm və sizdən tək bir xahişim var ki, mənə əsasən daha diqqətli fikir bildirərəm. Mənim məşqlərimə, mənim döyüşlərimə daha diqqətli baxıb və daha diqqətli fikir bildirəsiniz. Mən də sadəcə bəzən sıxılıram, canlı yayımlar edirəm, fərqli videolar çəkirəm. Çünki mən döyüş robotu deyiləm. Əylənmək də istəyirəm, biraz yumor məqsədli bəzi videolar da çəkirəm. Bu ilk çəkdiyim videoda deyil. O da əyləncə məqsədli bir videoda. Artıq kim özünə necə götürərsə, özünə qəbul edərsə və yaxud da baxıb o videoda özünü görərsə, bu artıq mənim problemim deyil. Mən sadəcə əylənmək üçün bir video çəkmişdim, bu qədər. Son qədər izlədiyinizə görə hər birinizə minnətdarlığımı bildirirəm. Sağ olun, var olun, özünüzdən bu qədər olun.